Mən kiməm? Zamanın düşüncələri. Sənin yaratdığın bir könül dünyasıdır. Hardan gəlib, hardan getdiyini bilən bəndə son dərəcə xoşbəxt. Füzuli deyir, löhvi aləmdən yudum, əşqi ilə məcnun adını. Ey Füzuli, mən dəxi aləmdə bir ad eylərim. Allahın insana lütf etdiyi bir səs müəllifindən daha çox onun dinləyicisinə məxsus. Yarın gəlir asta asta, əldə çiçək dəstə dəstə. Ağıl? Zəhmətsevərlik və istedad. Bu üçünü birləşdirənsə, möhtəşəm bir ifaçı olacaq. Qaşı kamanım, gəl, gəl.